Qarabağda təşkil olunan qanunsuz hərbi birləşmələrin birində xidmət edən əskər 2000-ci il təvəllüdlü Vaqram Avagyan müəmmalı şəraitdə güllə yarası alıb. Vəziyyəti ağır olan əskər hospitala yerləşdirilib. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə hadisənin səbəbləri araşdırılır. İsveçrənin Cenevre şəhərində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi üzrə növbəti görüş keçirilib. Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov, Ermənistanın Xarici İşlər Naziri Zöhrab Naçakanyan və ATƏT-in Minsk qrupunun həmsədrlərinin iştirakı ilə təşkil olunan görüşdə münaqişənin sülh yolu ilə nizamlanması məsələsi müzakirə edilib. Xarici İşlər Nazirlərinin söhbəti 2 gün ərzində ümumilikdə 12 saata yaxın çəkib. Ermənistanın sabiq müdafiə naziri Seyran Ohanyan 2016-cı ildə yaşanan aprel döyüşlərindəki məğlubiyyətin səbəblərini araşdıran komissiyada dindirilib. O, Qarabağda gedən döyüşlər vaxtı bir çox problemin yarandığını etiraf edib. Onun sözlərinə görə, xüsusilə silah-sursat, ərzaq və yanacaq tədarükündə çatışmazlıqlar yaşanıb. Ötən həftə Ermənistan gündəmi kütləvi həbs dalğası ilə yadda qalıb. Antisorosçu veto təşkilatının təsisçisi Narek Malyan, Adekvat Partiyasının sədri Artur Danielyan, partiyanın fəalları Qriqor Minasyan və Azad Adamyan polis tərəfindən saxlanılıb. Onlar qanunsuz silah-sursat və narkotik maddə saxlamaqda şübhəli bilinib. Bir müddət sonra Artur Danielyan polis bölməsindən buraxılıb. Bölmədə döyüldüyü iddia edilən Danielyan xəstəxanaya yerləşdirilib. Avropa Şurası Parlament Assambleyası Ermənistan Konstitusiya Məhkəməsi ətrafında yaşanan qalmaqala münasibət bildirib. Qurum bəyan edib ki, Konstitusiya Məhkəməsinin hakimləri yalnız öz istəkləri ilə istefaya gedə bilərlər və hakimiyyət tərəfindən edilən istənilən təzyiq qəbul olunmazdı. Ermənistan hökuməti bir müddətdir Konstitusiya Məhkəməsinin hakimlərini istefaya göndərmək istəyir. Bununla bağlı dekabr ayında parlament tərəfindən qərar da qəbul olunub və hakimlərin öz istəkləri ilə istefa verəcəyi təqdirdə vəzifə maaşlarını təqaüd kimi alacaqları bildirilib. Konstitusiya Məhkəməsinin hakimləri isə istefa vermək niyyətində deyillər. Konstitusiya Məhkəməsinin sədri Hrar Tavmasyan və baş nazir Nikol Paşinyan arasında qalmaqal isə güclənməkdədir. Tavmasyan Paşinyanı onun haqqında yalan danışdığına görə məhkəməyə verməyə hazırlaşır. Baş nazir ötən həftə Qapanda təşkil olunan mətbuat konfransında Hrar Tavmasyanın ona xidmət etməyə hazır olduğunu və bahalı qələm hədiyyə etdiyini bildirmişdi. Tavmasyan isə bunların yalan olduğunu deyib və Paşinyandan təkzib tələb edib. Milli Təhlükəsizlik Xidmətinin sabiq rəhbəri Artur Vanetsyan baş nazir Nikol Paşinyan əleyhinə fikirlər bildirib. O, şəxsi sosial şəbəkə hesabında hakim partiyanı baş nazir vəzifəsinə yeni namizədlər müəyyənləşdirməyə çağırıb. Vanetsyan Paşinyanın ölkənin təhlükəsizliyinə xələl gətirə biləcəyini iddia edib. Yeri gəlmişkən Artur Vanetsyan dindirilmək üçün İstintaq Komitəsinə çağırılıb. O, xüsusi İstintaq Xidmətinin keçmiş rəhbəri Sasun Xaçatıryanla olan telefon danışığı, eləcə də Ermənistan Futbol Federasiyasına rəhbərlik etdiyi dövrdə yaşanan qanun pozuntuları ilə bağlı sualları cavablandırıb. Hazırda həbsdə olan Ermənistanın ikinci prezidenti Robert Köçəryan Yerevan Today Online nəşrinə müsahibə verib. Köçəryan bu il ölkədə erkən parlament seçkilərinin olacağını proqnozlaşdırıb. Onun sözlərinə görə, hakimiyyətin səriştəsizliyi nəticəsində növbədənkənar seçkilər qaçınılmaz olacaq. Köçəryan bildirib ki, hazırki parlament funksiyasını icra edə bilmir və hökumətin əlavəsidir. Ermənistanın sabiq prezidenti Serj Sarkisyanın iştirak etdiyi cinayət işi məhkəməyə göndərilib. İstintaq prosesinə görə Sarkisyan 2013-cü ildə Fleş adlı şirkətlə birgə qanunsuz tender təşkil edib və bu, dövlət büdcəsinə təqribən 1 milyon dollar zərər vurub. İstintaq prosesinə keçmiş kənd təsərrüfatı naziri Sergo Karapetyan, nazir müavini Samvel Qalstyan və Fleş şirkətinin sahibi Barsek Beqlaryan da cəlb olunub. İstintaq Komitəsi Milli Təhlükəsizlik Xidmətinin sabiq rəhbəri Georgi Kutoyanın ölümü ilə bağlı bəyanat yayıb. Bildirilib ki, Kutoyan şəxsi səbəblərdən intihar edib. İstintaq Komitəsinin sədri Ayk Qriqaryan prosesdə 5 versiyanın əsas götürüldüyünü və yalnız intihar versiyasının təsdiqini tapdığını qeyd edib. HSBC Bankı Ermənistandakı fəaliyyətini dayandırmağa hazırlaşır. Bu barədə Reuters xəbər agentliyi məlumat yayıb. Məsələyə münasibət bildirən Ermənistan Mərkəzi Bankı
HSBC-nin fəaliyyətini yüksək qiymətləndirib və bankın Ermənistan iqtisadiyyatında mühüm rol oynadığını bildirib. Ermənistanda yerüstü yayımda olan Rusiya kanallarının yayımı dayandırılacaq. Televiziya və radio komissiyasının sədri Tigran Akopyan xarici kanalların yerüstü yayımda təqdimatının milli təhlükəsizlik məsələsinə xələl gətirə biləcəyini ifadə edib. Rusiya Federasiyasının İrəvandakı səfirliyi məsələyə münasibət bildirib və bu qərarın narazılıqla qarşılandığını açıqlayıb. Nikol Paşinyan Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri Lin Tracy və Kansas Milli Qvardiyasının komandanı general-mayor Li Tafanelli ilə görüşüb. Başnazir Li Tafanellinin səfərinə sevindiyini bildirib və bunun Ermənistan və Amerika arasındakı hərbi əməkdaşlığın inkişafına töhfə olduğunu söyləyib. Ermənistan Serbiya ilə viza rejimini ləğv edib. Beləliklə, Serbiya vətəndaşları Ermənistana vizasız səyahət edə biləcəklər. Ötən ilin 25 oktyabr tarixində Serbiya hökuməti də Ermənistan vətəndaşları üçün vizasız səyahətə imkan verən qanun layihəsini qəbul edib. Vizasız səyahətlə bağlı Çinlə əldə olunan razılıq isə Ermənistan tərəfindən koronavirus epidemiyası səbəbiylə təxirə salınıb. Nikol Paşinyan Avrasiya Hökumətlərarası Şurasının Qazaxıstanın Almatı şəhərində keçirilən iclasına qatılıb. Başnazir səfər çərçivəsində Rusiyalı həmkarı Mikhail Mishustin ilə də görüşüb. Valyuta məzənnəsi 1 Azərbaycan manatı 282 Ermənistan dramı 1 Amerika dolları 479 Ermənistan dramı 1 avro 531 Ermənistan dramı